ağır mənim üçün bir təhlükə idi, mən onu qorudum. Bunu Palmali Gəmiçilik Şirkətinin sahibi, bir müddət əvvəl həbsdən çıxan Azərbaycanlı iş adamı Mübariz Mənsumov, Türkiyənin Xalq TV kanalına müsahibəsində keçmiş Daxili İşlər Naziri Məhməd Ağardan danışarkən deyib, Məhməd bəyi böyük qardaşım kimi qəbul etdim, çünki mənimlə həmişə turançılıqdan danışırdı. Millətçi olduğu üçün xoşuma gəldi, dost olduq. Haqsız yeri onu içəri saldıqlarını düşündüm. Hər halda ilk görüşdəcə gəl sənə ev verim demədim. 6-7 il sonra verdim. Belə deyim, 2004-cü ildən sonra ağarsız bir dəfə də olsun xaricə səfər etməmişəm. Bir gün belə ayrılmadıq. Demək olar ki, hər səhər onunla ofisə gedirdim. O da gəlirdi. Ofisdən kənarda ona bir villa verdim. Öz ofisimdə bir otaq verdim. Deyirlər, xeyrinə mi verdim bunları? Ağar o illərdə nə xeyir verə bilərdi? Heç kim bir-birini görmək istəmir, hamı qaçır. Deyirdilər ki, bu adamın nə işi var yanında, uzaqlaşdır. Ağarın AKP dönəmində oğlu millət vəkili olmamışdan öncə nə ağırlığı var idi? Həbsxanada olarkən dövlət mühafizəçilərini götürmək istədi. Müammər Gülərdən xahiş etdim ki, mühafizəçilərinə dəyməsin. Onun nə köməyi mənə toxuna bilər? Tam əksinə, əmniyyətinə yardım etdim. Maşın lazım oldu, verdik. Bina lazım oldu, tikdik. Ən azından üçünü tikdirdim. Təmir etdiyim bir çox polis məntəqəsi var. Mənsumov qeyd edib. Mənsumov həbsxanada olarkən, Ağarın onu mühafizə xidməti ilə təmin etməsi barədə ünvanlanan sualı isə belə cavablandırıb. Tam əksinə, Ağarı PKK sevməz, digəri sevməz. Ağar mənim yanımda bir təhlükə idi. Mən onu qorudum.